Hər il ölkədə turizmin inkişafı üçün işlər görülür, yenidən qurma həyata keçirilir və təbii ki, bunun nəticəsini görürük. İlin müxtəlif dövrlərində ölkəmizə gələn turistlərin sayı ilə bağlı açıqlanan rəqəmlər heç nəyin əbəs yerə olmadığını göstərir. Bakıya gələn turistlər mütləq paytaxt Bakını gecə gəzintiyə çıxırlar. İşıqlı, təmiz şəhər. Azərbaycan cəlb edicidir, Bakı ecazkardır. Gəz ki, gəzəsən. Gələn turistlər də hara istəyir, gedir, haranı görmək istəyir, görür. Onlar çoxaldıqca görüləcək işin məsuliyyəti də artır. Görmək bir yana, şəhərin ən gözəl qoxusunu da, ürəkbulandırıcı iyini də hiss edirlər. Azərbaycana gələn elə turist yoxdur ki, ən azı bir dəfə də olsun, dənizkənarı milli parkda gəzintiyə çıxmasın. Ekzotik ağacları görməyə gələn kim, Xəzərin dalğalarını dinləyib, dəniz havasını ciyərlərinə çəkən kim. Gələn turistə deyə bilmərsən ki, dənizkənarı milli parka get, amma sahilə düşmə. Ya da düş, amma dənizin qoxusunu ciyərlərinə çəkmə. Səbəbi var. Dənizkənarı Milli Park, deməli, hər gün yüzlərlə insan məhz bu əraziyə gəlir istirahat etmək məqsədi ilə və məşq etmək məqsədi ilə. Amma hər dəfə də gəldikdə burada bir fərqli bir qoxu hiss edirik və bu qoxu kanalizasiya xətlərindən olduğu yerdən gələn qoxudan heç də fərqlənmir. Və bu təbii ki, təsadüfü deyil, çünki paytaxtın kanalizasiya xətlərindən deməli, çirkab suları elə birbaşa Xəzər dənizinə axıdılır. Bax, bu da həmin o görüntülərdir. Hansı ki, məsələn, borular vasitəsilə Xəzər dənizinə axıdılır. Həmin bu çirkab suları da sahilə vurur. Hansı ki, bu sahildə insanlar istirahat edir. Bu görüntü dənizkənarı Milli Park boyunca bir zolaq kimi uzanır. Qoxu isə zolağın 10 metrliyinə qədər yayılır. Başa düşürəm, görüntülər iyrəncdir, amma bu bir faktdır. O fakt ki, biz də görürük ölkəmizə gələn turistlərdə. Mütləq ki, sahildə durub şəkil çəkdirəndə və o şəkli paylaşanda vəziyyətdən xəbərdar olmayan insanlar da görür. Onlar bir yana günün qızmar istisində su buxarlanır və sonrası da məlumdur. Biz bu hava ilə nəfəs alırıq. Ərazidə bir neçə saat dayandıq və gözlədik ki, bəlkə bu mənzərəni tez bir zamanda aradan qaldıracaq texnika sahilə yanalar. Amma görmədik. Kiçik bir araşdırma aparıb, ümumiyyətlə belə bir texnikanın dünyada olub-olmaması ilə maraqlandıq. Var. Müxtəlif adda, müxtəlif qiymətlərdə. Təyinatı da sırf dəniz suyunun yad cisimlərdən təmizlənməsidir. Çox qəribədir. Doğrudan da o əcdahadan xaricdə varsa, bəs o əcdahadan niyə bizdə yoxdur? Dənizkənarı bulvar idarəsindən deyirlər ki, bizdə də var. Günün müəyyən hissəsində sahil boyu təmizləmə işlərini həyata keçirir. Hətta idarə rəsmisi söz verdi ki, elə sabah təmizləmə prosesini izləyə biləcəyik. Amma iş təkcə bununla bitmir. Məsələni kökündən həll etmək lazımdır. Kökünü də, həllini də araşdırırıq.